Əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün Naxçıvanlı olmayan abunəçilərim üçün Naxçıvan mətbəxinə məxsus qovurma hazırlayırıq. Daha sonra isə bu qovurma ilə istədiyiniz yeməyi hazırlaya bilərsiniz. Mən sizlərə nümunə olsun deyə kartoşka ilə qızartdım. Əvvəlcə ətlərimizi istədiyimiz böyüklükdə doğrayıb, daha sonra isə bol suyun içərisində tərtəmiz yuyuruq. Yuyulmuş olan ətlərimizi böyük bir qazanın içərisinə əlavə edib, üzərini örtənə qədər su ilə doldurub bişiririk. Suyumuz tam qaynara düşdüyü zaman üzərinə bir miqdar, daha doğrusu bol-bol duz əlavə edirik. Ara-ara qarışdıraraq üzərində yaranmış şəflərimizi də təmizləyirik. Ətimizin tamamilə bişdiyindən əmin olduqdan sonra bu şəkildə süzgəc ilə süzürük. Əvvəlcədən əridilmiş çərəyağımızı qazanın içərisinə əlavə edirik. Daha sonra isə ətlərimizi bir daha duzladıqdan sonra həmin bu yağın içərisinə əlavə edirik və də ətlərimizi yaxşı-yaxşı qovururuq. Ətlər istədiyimiz qızarıqlığa çatdıqda artıq yağın içərisindən götürürük. Onu da qeyd edim ki, mənim istifadə etdiyim ət miqdarı çox olduğu üçün hamısını bir dəfəyə yağın içərisinə əlavə etmədik, 2, hətta 3 dəfəyə qızartdıq. Ətlərimiz artıq hazırdır. İndi isə onu saxlayacağımız qabların içərisinə sərgəli bir formada düzürük. İndi isə sıra ətlərin üzərinə yağı əlavə etməkdədir. Hansı ki ətləri qızartmış olduğumuz yağ var, həmin yağı ətlərin üzərini örtənə qədər qabımızın içərisinə əlavə edirik. Yağlarını da üzərinə əlavə etdiyimizə görə, indi isə sıra yağların donmağını gözləməkdir. Əslində belə bir qayda var ki, bu ətlər yağın içərisində 40 gün qaldıqdan sonra tam ləzzətli və də yeyilməli olur. Ancaq indiki dövrdə 40 gün gözləməyə ehtiyac olmur. Təqribi 10-15 gün gözlədikdən sonra artıq yeməyə vurmaq, istifadə etmək olar. Gördüyünüz kimi bu cürə ətləri həm əriştələrinizdə, həm sovuzlarınızda istifadə edə bilərsiniz və yaxud da mənim istifadə etdiyim kimi kartoşkaları kubik-kubik doğrayıb qavırmanın öz yağında qızartdıqdan sonra ətləri də bu şəkildə kiçik-kiçik doğrayıb üzərinə əlavə edib nuş edə bilərsiniz. Bugünlük məndən bu qədər. İnşallah videom sizlər üçün faydalı olmuşdur. Bəyəndiyseniz like etməyi, hələ də abunə deyilsəniz abunə olmağı unutmayın və də göz haqqınızı halal edin. Gələn videolarda görüşənə dək.